Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan 17 may saat 17 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu və yağıntılı hava şəraiti qeydə alınır. İsmayıllı, Quba, Qəbələ, Şəki, Şamaxı, Qobustan, Xızı, Abşeron, Kürdəmir, Hacıqabul, Ağdaş, Ucar, Ağcabədi, Beyləqan, İmişli, Bərdə, Ağdam, Mingəçevir, Zərdab, Sabirabad, Şirvan, Göyçay, Tərtər, Yevlax, Göranboy rayonlarının ayrı-ayrı yerlərində mülayim, lakin arabir leysan xarakterli intensivləşən yağıntılı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən, şərq ərazilərində arabir güclənən şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu və yağıntılı hava şəraitinin davam edəcəyi, Abşeron Xızı, Dağlıq Şirvan, Quba Qusar, Şəki Zaqatala, Mil Muğan, Şirvan Salyan, Mərkəzi Aran iqtisadi rayonlarının ayrı-ayrı ərazilərində arabir leysan xarakterli intensivləşən yağıntılı olacağı, bəzi yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.